Hər vaxtınız xeyir olsun dostlar, hər birinizi növbəti videomda xoş gördüm. Birinci sinif Azərbaycan dili dərsliyinin birinci hissəsindən mövzu izahlarımızı davam etdiririk. Dərsliyimizin 22-ci səhifəsindəki tapşırıqları bugün sizlərlə izah edəcəyik. Dostlar, 22-ci səhifədə yer alan tapşırıqların hər biri dərsliyimizin 21-ci səhifəsində yer alan oyun əsasında tapşırıqlardır. Gəlin birinci tapşırıqla oxumağa başlayaq. Uyğunluğu tapın. Kim harda gizlənmişdi? Zərifə, Solmaz və Əli. Baxaq görək. Zərifə harda gizlənmişdi? Zərifə bu qızdır, dostlar. Zərifə gördüyünüz kimi qutunun içində gizlənibdir. Ona görə də uyğunluğu tapmaq üçün Zərifə ilə qutunu və içində sözünü birləşdirəcəyik bir-birinə. Keçirik Solmaza. Baxaq görək Solmaz harda gizlənibdir? Solmaz bu qızdır. Baxsanız, Solmaz pərdənin arxasında gizlənibdir. Solmaz sözü ilə pərdənin sözünü və arxasındakı sözünü birləşdirəcək. Əliyə baxaq. Əli masanın altında sözləri qalıbdır burada. Əli bu oğlandır. Gördüyünüz kimi Əli də masanın altında gizlənib. Beləliklə biz istiqamətləri də təkrarlamış olduq. Masanın, Əli masanın altında sözlərini uyğunlaşdırıb birləşdirdi. Hansı uşaq oyununun qaydalarını bilmirdi? Bax, görək, hansı uşaq oyunun qaydalarını bilmirdi sizcə? Deməli, burada gördüyünüz kimi Ramin oyunun qaydalarını bilir. Ona görə ki, o gözünü yumub saymağa başlayır və daha sonra tapmağa davam edir. Oyunun qaydalarını bilməyən kim ola bilər? Oyunun qaydalarını bilməyən yəqin ki, şəkildən də göründüyü kimi, çünki gördüyünüz kimi Solmaz pərdənin arxasında sakit dayanır. Əli stolun altında sakitcə dayanır və əlini tapırlar. Onlar daha sonra Zərifəni axtarmağa başlayırlar. Zərifə hardadır deyə Ramin səslənəndə mən buradayam deyə Zərifə qışqırır və qutudan çıxır. Əslində isə gözləməli idi ki, onu Ramin tapsın. Deməli, oyunun qaydasını bilməyən Zərifə salir. Gəlin qruplarla iş bölməsinə diqqət etirək. Yoldaşlarınızla bildiyiniz sanamaları deyin və oyuna kimin birinci başlayacağını müəyyən edin. Bu qruplarla işdir. Dostlar, bir oyun götürəcəksiniz və həmin oyun əsasında sanamalardan istifadə edəcəksiniz. Oyuna kimin birinci başlayacağını da sanamalar vasitəsilə müəyyən edəcəksiniz. Sanama nə idi? Bir öncəki dərsimizdə əlinin səsləndirdiyi. 1, 2, bizimki, 3, 4, qapını ört, 5, 6, daş altı, 7, 8, frəngiz, 9, 10, qırmızı, don bu sanamalardan biridir. Ya bu sanamadan, ya da ki, başqa bir sanamadan istifadə edərək oyuna kimin birinci başlayacağını müəyyən edə bilərsiniz. Keçirik bunları bilməliyik hissəsinə. Söz və heyecan. Söz nədir dostlar? Söz gördüyünüz kimi adamın adı tamamilə bütövlükdə söz sayılır. Onları hissələrə bölürüksə bu hecə sayılır. Baxın hissələrə bölüb. Ramin. Biz əlifba dərsini, ümumiyyətlə ana dili dərsi keçəndə sözləri hecaları adətən bölə-bölə səsləndiririk. Əvvəllər biz bunu ramin şəklində hecalara bölürdük. Və yaxud da sözün altından ya da üstündən bölərək aparırdıq. Adətən altından bölgə aparılır. Yarım dairələr şəklində hecaları bölürük. Heca sözün asanlıqla bölünən hissəsidir, dostlar. Asanlıqla böləcəyik, asanlıqla tələffüz edəcəyik və həmin bölgüləri səsləndirərək sözü müəyyən edəcəyik. Bu, heca adlanır. Hecaları necə müəyyənləşdirmək lazımdır desək, bunun üçün 9 dənə sait var ki, o bizə kömək edəcək. Ancaq sait səslər heca yaradır. Sözün içinə baxırıq, sözün içində neçə dənə sait səs varsa, o qədər də heca var. Baxın, burada 2 dənə sait səs var, A və İ səsləri. Avtomatik olaraq biz bilirik ki, söz 2 hecadan ibarətdir. Gördüyünüz kimi, ra, min də sözün hecalarıdır, yəni 2 heca var. Baxaq, Raminin hansı dostunun adında 3 sait var? Gəlin müəyyənləşdirək dostlar. Zərifə, 3 dənə sait var, Ə, İ və Ə. Solmaz, O və A saitləri. Əli, Ə və İ saitləri. Deməli, Raminin Zərifə adlı dostunun adında 3 sait, Solmaz adında, adlı dostunun adında
2 Said, Əli adındakı dostunun adında isə, Əli sözündə isə 2 Said var. Bizdən 3 Said olan dostunu soruşduğuna görə zərfəni mən dairəyə aldım. Bəs sizin dostunuzun adında neçə Said var? Gəlin bir neçə ad yazaq bura. Mən yazıram Səid, mən yazıram Məhəmməd. Aytəkin. Təxmini yazdım dostlar. Siz öz dostlarınızın adını yaza bilərsiniz. Səid. Mənim dostum Səidin adında 2 dənə Səid var. Məhəmməd. Mənim dostum Məhəmmədin adında isə 3 dənə Səid var. Üçü də Ə Səididir. Aytəkin dostumun adında A, Ə və İ Səidləri mövcuddur. Ona görə də Aytəkin adında da 3 sayt var, deməli 3 heca var. Dostlar, ə tapşırığına diqqət edək. Sözləri hecalarla oxuyun. Şahmat, şahmat. Televizor, televizor. Domino, domino. Plastilin, plastilin. Hobbi, hobbi. Üzgüçülük, üzgüçülük. Bəzi sözlərin deyilişi ilə yazışı fərqləndiyinə görə, mən sözləri yazıldığı kimi oxumadım dostlar. Bu sözlərdən biri domino sözüdür. Domino yazılır. Gördüyünüz kimi domino şəklində hecaya bölünür. Amma biz deyəndə domino yox, domino deyirik. Bu kimi sözlərlə tez-tez rastlaşacağıq. Mən bunların hamısını sizə izah edəcəm. Bəzi sözlər yazıldığı kimi tələffüz edilmir. Necə ki, Səid sözü Səid yazılır, tələffüz zamanı Səid deyə tələffüz olunur. Bu irəliləyən dərsimizin mövzusudur. O mövzularla biz sizinlə birlikdə çoxlu tapşırıqlar işləyərək öyrənəcəyik, narahat olmayın. Keçdik F tapşırığına, F tapşırığına. I və L hecalarına müxtəlif hecalar artırmaqla iki hecalı adlar düzət. Aytən, aydan, ay sel. Mən su artırdım. Ay su. Ay xan. Ay nur. Daha sonra dostlar. Daha sonra biz tapacağıq Aysun hecasını qoyub, sun hecasını qoyub, Aysun sözünü, şən hecasını qoyub, ay şən sözünü düzəldəcəyik. Gəlin indi burada düzəltdiyimiz insan adlarını tələffüz edək. Aytən, aytən, Aysu, Aysu, Aydan, Aydan, Ayxan, Ayxan, Aysel, Aysel, Ayşən, Ayşən, Aynur, Aynur, Aysun, Aysun. Keçirik digərinə. 3 dənə verib. Elşad, Elşad, Elnur, Elnur, Eldar, Eldar. Mən bura bir yar hecası əlavə etdim. El yar deyə tələffüz elədim. Bura bir vin hecası əlavə elədim. El vin deyə tələffüz elədim. Bura bir min hecası əlavə etdim. El min deyə tələffüz yeni bir söz aldım. Bura bir xan hecası əlavə etdim. El xan sözünü əmələ gətirdim. Və bura bir mar hecasını qoyub el mar sözünü yaratdım dostlar. Gəlin indi bu dairələri oxuyaq. Elşad, Elşad, Elyar, Elyar, Elnur, Elnur, Elvin, Elvin, Eldar, Eldar, Elmar, Elmar, Elxan, Elxan, Elmin, Elmin. Gördüyünüz kimi hər hecaya uyğun 8 söz biz adam adı əldə etdik və hər biri 2 hecalı sözlərdir dostlar. Hər birinin də ilk hecasını bizə kitab özü təqdim edib. Beləliklə bu tapşırığımızı da yekunlaşdırdıq sizinlə dostlar. Növbəti videomuzda biz növbəti səhifəmizi izah edəcəyik. Bizimlə bir yerdə izahları izləmək, öyrənmək istəyirsinizsə, kanalımıza abunə olub bildirişlər düyməsini açıq saxlamağı unutmursunuz. Və çox yaxşı olar ki, mənim müəllifi olduğum bu kitabı da, Yuvam Nəşriyyatına aid bu kitabı da mağazalardan əldə edib,
masanızın üzerinde saxlayasınız ki, dərsliyinizle paralel bu vəsaitlerle istifadə edib daha zengin biliklere malik ola bilirsiniz. Bugünlük bu kadar. Növbəti videomuzda görüşmek dileğiyle dostlar. Helalik!